Hər vaxtınız xeyir olsun. Bugün Fərqli Dad kanalında sadəcə 3-4 ərzaqla çox dadlı salata hazırlayırıq. Salata hazırlamaq üçün 1 banka qarğıdalı konservin qaba əlavə edirik. Bu cürə qabdakı konservlərdən istifadə etdik. Konservin üzərinə 400 qram toyuq filesini əvvəlcədən qaynadıb didmişik. Toyuq filesi əlavə edirik. 150-200 qram suxarik əlavə edirik. Mayonez əlavə edib qarışdırırıq. Duz əlavə etməyə ehtiyac yoxdur. Çünki suxariklər duzludur. Hazırladığımız hissəni iki yerə ayırırıq. Bir hissəsinə kahı ilə göy soğan əlavə edib qarışdıracaq. Bu salatı süfrəyə verərkən hazırlamaq lazımdır ki, suxarılar çox yumşalmasın. Artıq görürsünüz, eyni vaxtda iki cürə salatı hazırladıq. İnanın ki, çox dadlı salatı alınıbdır. Əgər videolarımızın davamı görmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.